Sabahım akşamınız hayırlı olsun bir daha aziz dinleyiciler. Hafta FM'de Pit Stop verilişini dinliyorsunuz. Bugün bizim konağımız avtomobil ustası, yani universal usta, esasen de diagnostik özür mütexessis Ali Ustadır. Sizi salamlarım, akşamınız hayırlı olsun. Akşamınız hayırlı olsun, Rafa. Çok sağ olun, yaxşı olasınız. Siz necəsiz? Sağ olun, sağ olun. Bugün bizim maraqlı bir mövzumuz var dostlar. Mövzu ətrafında müzakirə aparmaq istəyirik. Görürük ki, havalar soyuyor və soyduqda bir aktual mövzu illərdir. Bunu bir çox sürücülər müzakirə edirlər ki, avtomobili soyuq havalarda qızdırmağa ehtiyac var, yoxsa yox. Yəni, səhər avtomobili durursuz yuxudan işə salmaq üçün, daha doğrusu işe gitmek için avtomobili ilk növbədə işe salmaq lazımdır. Ve işe salanda bəzi sürücülər var ki, ümumiyyətlə qızdırmırlar avtomobili. Bəziləri də var ki, qızdırırlar müəyyən müddət. İndi bax, bunu aydınlaşdırmaq istəyirik biz bugün bu efirdəki. Avtomobili qızdırsan nə baş verər və yaxud da ki, əksini etsən nə baş verər? Və yaxud da ki, qızdırırsansa müsbət mənfi cəhəti nədir? Qızdırmırsansa onun hansı mənfi cəhətləri ola bilər? Bunu aydınlaşdırmaq üçün bugün Əli Usta bizimlə bərabərdir və mövzunu müzakirə edəcəyik. Bir səsli mesajımız var, dərhal ona qulaq asaq, dinləyicimizin fikirlərini öyrənək, bəlkə sualı varsa sualını dinləyək, daha sonra mövzunun müzakirəsinə başlayaq. Salam əleyküm, axşamınız xeyir. Nər baxınız xeyir? Məndə 2S7 2007 mexanika dizel. Düzdür, mən fikirləşirəm ki, maşın qısa daha yaxşı olur, amma qışda çox gec qızır. Mən bir 2 dəqiqə, 3 dəqiqə yerində xodlayıram maşına. Ondan sonra yola düşürəm, yolda başlayır qızmağa. Çünki yerində diyananda maşın qızmır. Bir də sualım belədir ki, ustaya, mən o günləri qusara getmişdim. Orada deməli, mənfi 1 idi. Motor bir yarım saada yaxın xodlu qalmışdı, amma datçıq qalxmırdı yuxarı. Datçıq qalxdı 60-a, təzdən düşdü 55-ə. Yəni bunun səbəbi nədir? Soyuqdan ola bilər. Yoxsa necə? Datçıq CM-də nəyə nəzər tutdurdun? Bəli, başladıq. Biz başladıq, hörmətli dinləyicimiz, indi dinləyimizi. Bir üç dənə, bir üç həftə zad danışacaq 100%. Deməli, mühərikin qızmağı, mənim fikrimcə daimi qızdırmaq lazımdır. İstəyir yay olsun, istəyir qış olsun. Siz bir yaxları vurguladınız ki, abarot düşdü. Bəli. Və sürmək olar. Asta-asta sürmək olar. Mən də eləyəm. Bax, dinləyicimizin dediyi kimi 2-3 dəqiqə maksimum. Maksimum. Mənfi dərəcəyə qədər 2-3 dəqiqə kifayətdir. Ki siz hərəkəti başlayasınız və gərginlik vermədən, nagruska vermədən hərəkəti davam eləyəsiniz. Amma əgər bax, bu hava şəraiti olsun mənfi 1, mənfi 5-ə qədər, mənfi 10-a qədər, hava şəraiti soyuqdur və mühərik tam qıza bilmir. Hələ yerində 3 dəqiqə bəs eləmir, 5 dəqiqə bəs eləmir. Burada artıq 10 dəqiqə, 8 dəqiqə qızdırmaq lazımdır. Siz də düz bayaqları aparot, yəni ki, mühərikin dövr sayı düşdü, 1200-ə qalxdı, sonra 800-ə, 740-ə indi və ondan sonra hərəkəti başlayırsınız. Yenə də mühərikin ziyanına edirsiniz. Ondan sonra bəzilər deyir ki, antifriz soyuducu mayının dərəcəsi qalxdı. Misal üçün, 50-60 sürmək olar. Yenə də sürmək olmaz. Çünki antifriz yağdan tez qızır. Yağ isə antifrizdən gec qızır. Və mən keçmiş verilişlərdə deyirdim ki, həmişə ideal şərait yağ üçün mühərikin içində onun buharıdır. Bəli. Çünki bəzi sürtülən detallar var. Porsche-in silindrin içində hərəkət etdiyicə bütün maşınlarda yoxdur axı bu çiləyici farsunkalar ki, Porsche-in ətəyindən bunu yağlasın silindrin içində. Və onlar olmayanda yağ buharı işə düşür belə. Yağlamada çox güclü istifadə edir. Və o yağ buharı yaratmaq üçün mənə elə gəlir ki, ən aşağısı bir 50-60 dərəcə yağı gözləmə iş dərəcəsini gəlsin çatsın ki, 60-a qədər qızdırır. O 60-a qədər hansı müddətə gəlib çata bilər? 10 dəqiqə. 10 dəqiqə gözləmək lazım. 0 dərəcəyə qədər, heç olmasa 8-10 dəqiqə qızdırmaq lazımdır. Sualımızın ikinci hissəsi dinləyicimizin. Sensorla əlaqədar burada iki variantdır. Ya sensor bu hava şəraitində işləmir və nəmişlik olub, buz tutub, qızdıqca belə-belə əriyib və kontakta boşalma var, başa düşdünüz.
Ona görə ola bilsin ki 60'dan 55'ə indi. Yaxud da ki mühərrik işləyişdə ola bilsin ki klimat kontrol qoşulub olub və tələbi ilə misal üçün də bir 10 saniyəlik 5 saniyəlik pər qoşulub və biraz soyudu radiatoru. İkisindən biri. Yəni o da düzələ bilən bir şeydir də elə. Birinci ilk qorxulu şeydir. Kontaktları yoxlamaq lazımdır. Kontaktlar. Və bizim sualımız var. Deməli 0842 yazır ki, salam. Volkswagen Polo 2010-cu ildir. Robot sürətlər qutusudur. Hər şey yaxşı vəziyyətdədir. Sürətlənməyi də, getməyi də əla vəziyyətdədir. Amma əgər vaxtı-vaxtında qulluq olunarsa, hansı sürətlə, yəni mən başa düşdüyüm qədər maksimal sürət nəzərdə tuturda sürmək olar? Ya artıq vaxtı çatıbsa, satmaq sərfəlidir, problemlər çıxacaq. Əgər maşının vəziyyəti sazdır və texniki sazdır və hər şey kifayət edir, sürüb davam eləmək olar. Sürət həddi, əgər sürət xəttidir, mən deyəm. Sürət xəttidir, icazə verilən sürət qədər. İcazə verilən sürət xəttidir, amma ki, belə ən azından yerindən tərpənmə, o ani sürətlənmələr var. Spidometrdə nə yazılıbsa o da, yəni ki, probleyib o sürəti də qaldırmaq olar, amma mənasız bir şeydir. Əlbəttə, yüksək sürət məsafəni satmaq. Yəni ki, maşını normal, rahat istifadə etmək olar. Bəli. Ümumiyyətlə də necə maşındır deyə? Qəşəy maşındır, maşın superdir. Ekonom mühərrikdir, ekonomik mühərrikdir, praktik mühərrikdir. DSG korobka ideal korobkadır, sürət yığmağına görə söz yoxdur, yəni ki, hiss olunmur, amma ki, təmirdə biraz yaxşı xərç tələb edir. Əsas məsələ də olsa, ondan qaçır da elə bir çoxları. Vaxtı-vaxtında DSG 7-nin heç olmasa 15-20 min sürəndən sonra çalışıb çaşqa firdonu adaptasiya etmək lazımdır. Əvvəl Jigulilərdə biz mexaniki muftanın pedalı qalxdıqca biz mexaniki altdan qayqa ilə, botla məsafəni normaya gətirirdik. Pedalı salıbdıq aşağı və nizamlayırdıq da belə deyək çaşqa firdonu. Eyni adaptasiya proseduru həmən bu nizamlamanı bildirir. 15-20 mindən bir DSG 7-ləri adaptasiya etmək lazımdır. Adaptasiya etmək lazımdır, bəli. Və biz qaydaq mövzunun müzakirəsinə qızdırmaq yoxsa yox. İkinci məsələ, biz mühərrikin quruluşunu düşünürük ki, çuğun blok olur, silumin blok olur, gizin içliyi polatdandır, Porsche'nin özü belə deyə də silumindandır, alüminiumdandır. Və sözsüz ki, alüminium detallar tez qızır və tez genişlənmə verir. Hər belə deyə də dəmirin, poladın öz genişlənməsi var. Amma silindrin içliyi polatdandır. Porsche tez qızır soyuqanda və silindrin içliyi biraz gec qızacaq. Və onların arasındakı məsafə çox vacib olan bir şeydir. Çünki orada 2 dənə kompresiyonlu üzük quraşdırılıb və aşağıda yağ ayırıcı üzük quraşdırılıb. Və yağ ayırmaq qabiliyyəti itir. İtir və həmən yax anda gedir, daxil olur soyuq mühərrikdə, daxil olur yanma kameraya. Əks tərəfdən yanma kameraya daxil olur benzin. Benzin daimi çalışır, soyutsun yanacağı və alışma verən anda Porsche'nin qızmış vəziyyəti və silindrin soyuq vəziyyəti, içdiyin soyuq vəziyyəti Porsche'nin divarına, daha doğrusu silindrin divarına Porsche zədə verir. Yəni bu proses bir-biri ilə bağlı olan məsələlərdir. Çox belə möhtəşəm bir-birinə bağlıdır. Və ona görə çalışmaq lazımdır. Bilə-bilə ki, dəmirlərin, poladın genişlənməsi fərqlidir mühərrikdə. Onu bərabər qızdırmaq lazımdır. İndi onu da hamı bilmir də. İş oradadır. Əli usta, bizim bir səsli mesajımız da var, onu da dinləyək, görə dinləyicimiz nə soruşur. Salam, Rayp bəy, necə sizi və qonağı salamlayıram. Rayp bəy, məndə 1.4 Dacia Logan'dır, 8 klapan benzin mühərrikdir. Bu, bir son 2 ayda motorda elə bir qaz pedalı basanda, biraz yük verəndə, yəni naqruskaya salanda palistlər vurur və sonra sanki belə şırıltı klaçoklardan səs gəlir, şırıltılı səs kimi.
vurur, kəsir. Bu düzdür, 95-98 tələb eləyir 2007-nin maşınıdır, amma 92 tökürəm təbii ki. Amma məsələn, bir ilə yaxındır sürürəm, yəni belə problem olmamışdır, indi-indi başlayıb. Çəkinin də işığı yanır, bu diagnostik elətdirmişəm. Liamda zondu göstərir, katalizatorun birinci daçıqı. Bunu işləməməyi həmin o palislərə, sonra klasoklara səs verə bilər, yoxsa yox? Sual aydın oldu. Oldu. Deməli, nə baş verir? Düz vurğulayır, diagnostik edib və katalizatorun birinci sensoru nasazdır. Katalizatorun birinci sensoru bizdə ən əsas belə deyə, yanacağın verməsinə böyük rol oynayır. Laboratoriya şəklində işləyir və onun nəticəsində beyin, mühəriki idarə edən beyin başqa sensorlardan belə orta belə də göstəriciləri götürür və çalışır biraz varlı yanacaq şəraiti yaratsın daxil olmada, yanma kamerada. Yəni ki, farsunkaların, çiləcilərin püskürməsinin intervalını biraz uzadır və varlı yanacaq yaradır ki, mühərikin gücü olsun sizin tələbini yerinə yetirmək üçün. Və həmən anda benzinin çox olmağın detonasiya yaradır. Detonasiya yaradır və ona görə siz o palistərin səsini eşidirsiniz. Ola bilsin ki, maşının yürüyüşü az deyil və onların, misal üçün, klapanların istilik zazorun nizamlamaq lazım idi və o olunmayıb və o ara məsafələr, istilik ara məsafəsi çoxalır və həmən o palistərin səsin effektini siz eşidirsiniz. Yaxud da ki, detonasiya da çıxı ola bilsin ki, həmən bu varlı yanacağa görə məlumatı belə ötürür beynə və beyin çalışır ki, yenə də yanacağı varlaşdırsın. Onsuz da varlı olan yanacağı çox, biraz da varlaşdırsın. Olan yanacağı da alışdırma aşamları çatdıra bilmir yandırmağa və ona görə detonasiya baş verir. Ola bilsin bir də nəticə ki, mühərik biraz da olsa yağ yeyir. Yağ yiyəndə də həmən effekt olur. Yəni, bu, yalnız bu səbəblərdən ola bilər. Baxmayaraq ki, mühərikin tələbi 95-98-dir. Amma bu avtomobildə 95 deyil axı. Qardaş deyib ki, 95-98-dir tələbi. Ha. İstifadə edir 92 ilə. Ona baxmayaraq, yenə də problem birinci katalizatorun sensoru. İlk növbədə mən katalizatorun sensorunu dəyişdirərdim. Və ondan sonra nasazlığı bozub, sürüb yoxlayardım. Yəni, bir neçə səbəbdən ola bilər. Bir neçə səbəb yox, əsas səbəb katalizatorun sensorudur. Aha. Amma həmin bu qeyd olunan avtomobilin səhər qızdırmağa heç bir aidiyyatı yox. Məlumatı vermiyor, yox, o məlumatı verməyiblər. Ümumiyyətlə, Əli usta, bax, elə mövzu müzakirəsinin davamı olaraq da bəzi adamlar var ki, görürsən ki, düzdür, deyirlər ki, dizel avtomobillər çox gec qızır, ona görə qızdırmırlar. Benzin avtomobili qızdıranda əsasən də o taxometrə baxırlar, dövrlər sayı biraz düşür. Taxometr göstərici deyil axı. Amma hamı nəyə görəsə elə bilirdi, onlardan da hamı deyilir ki, Avropa standartının tələbi ilk növbədə ekologiyadır. İkinci növbədə yanacağın qənaətidir. Amma mühərriyin öz səsi də dəyişir axı. Səhər işə salan, ilk işə salan andan taxometr düşənə qədər səs artıq görsən ki, normallaşıb. İstehsalçı fikirləşir ki, zamanət müddəti mühərrik işləsin, heç nə olmasın ona. Ondan sonra onu ümumiyyətlə maraqlandırmır. O, onu maraqlandırmır, amma bizi maraqlandırır. Amma onlar qızmağın, tələbin çox gözəl bilir, çox qəşənə düşünür. Çünki ekologiya, heç yerdə yazılmırdı ekologiya boğur. Yazılır. Niyə? Təlimatlar var. Mən sizə gələn həftə inşallah gətirəcəm. Bütün avtomobillərdə var ki, avtomobili qızdırmaq lazım. Misal üçün, Kia Hyundai istehsalçı yazıb ki, qızdırma müddəti belə deyək, mənfi 5-ə qədər, 3 dəqiqə. 3 dəqiqə. Amma mənfi 18-dən sonra 8-10 dəqiqə. Kia Hyundai-nin təlimatında var. Yazılıb. Yazılıb, bə. Yaxşı, təzə avtomobillərə aiddir, yoxsa ili köyünə olanlar da buna əməl etməlidir? Hər şey aydın olur, hansı hava iqlimi, hava şəraitində... Bu bizim Bakının havası. Bakının havası... Bu dəqiqə 12 dərəcə göstərir. Mən deyərdim, qızdırmaq olar
3-4 dəqiqə, onun artıq mənası yoxdur. Onu artıq sürmək olar. Yaxşı, biz heç vaxt qızdırmayıb bugün bizi dinləyən, elə biri də mən, bugündən başlasam qızdırmağa, nəsə bir fayda ola bilər? Fayda siz mühərikin, belə dedi, iki qat iznosa, nətər onu deyilə? Yəni, qabağını almış olursan da. Qabağını belə... almışı, ömrün qısaldırsınız, qəstən. Hə, qəstən qısaldırıq. İki qat. Əlustad, bir səsi mesaj da var, onu da efirdə səsləndirək. Rauf bəy, salam. Əli ustanı da salamlayıram. Belə bir sualım var. 2012 A6 Audi. İndiyə kimi bilmişəm, elə bilirdim ki, məndə transmissiya, sürətlər qutusu DSG-dir. Sən demə, variator imiş. Yəni, bu DSG ilə variatorda nə qədər fərq var? Ümumiyyətlə, necədir bu transmissiya, variator? Mənfi və müsbət cəhətləri nədir? 2012 Audi 6. Bildim də rezin karobka, bir də robot. Mənim fikrim, variator ideal şəraiti sürət qutusudur şəhər üçün. Şəraiti nə mənada? Mühərik avtomat sürət qutusunda və robot sürət qutusunda normal maşını istifadə eləyəndə qənaət edir mühərikin dövr sayını. Yanacağı qənaət edir və imkan yaradmır ki, mühərikin dövr sayı 2000-dən qalxsın yuxarı, 2200-dən yuxarı, dövr sayından qalxsın yuxarı və qənaət edir. Bu qənaət etdikcə mühərikə ziyandır. Amma variator sürət qutusu imkan yaradır ki, mühərikin dövr sayı qalxsın 4000-ə, 5000-ə qədər, 3500 dövr sayına qədər qalxsın və mühərikin yanacağı ideal yanmaq şirayəti elə mühərikin orta dövr sayıdır. Nə qədər mi? 2500, 3500, 4000 dövr sayına qədər. Arası. Arası. Amma yanacağı da daha çox içir də belə deyək. O elə bir ki, yanacağı çox içmir, yox. Əgər yanacaq ideal yanırsa, elə olduğu qədər də içmə. Olduğu qədər içirə. Amma ikinci tərəf xoşlamayan tərəfdir. Variator sürət qutusu xoşlamır yerdən tez sürəti yığmaq. Yəni ki, buksavat xoşlamır. Yağ tələbi ancaq özünki olmalıdır və belə deyə də, istehsalçıya yazıbsa 50.000, 60.000-dən bir dəyişdirmək lazımdır. Mən öz fikrimcə həmişə fikirləşirəm ki, 30.000-dən bir dəyişdirmək lazımdır. Çünki orada çox incə karobkadır. Orada iki dənə konusdur. Özünə qulluğu sevir. Bir dənə lentə qulluğu sevir. Və ona görə mənim üçün karobka belə, mən xoşlanmıram. Mən çünki elə vaxt olur ki, agresiv sürürəm. Orası da var. Bir də mənfi müsbət tərəfində dediyi avtomobil. Ümumiyyətlə, ümumi olaraq necə avtomobili kimi dəyərləndirirsiniz onu? Audi A6. Audi A6 qəşəy maşındır. Gözəl avtomobil. Çox ideal maşındır, bəli. Səsi mesajımız var, onu da dinləyək. Rahibə, bu datik, katalizatorun birinci datikini təzənə məsləhət görmürlər, deyir, az ömrü azdır, bir ay gedir. Keyfiyyətli məhsul yoxdur. O, artıq üstdən çıxma işləmişlər də bilinmir necə çıxır. Onu usta nə məsləhət görərdi, necə eləmək olar, nə almaq olar ora? Hardan almaq olar daha keyfiyyətli bir məhsul? Katalizatorun datiki. Katalizatorun datiki ya Renault dükkanlarında, ya Renault rəsmi servisdə almaq lazımdır və almaq ancaq yenisin, ancaq təzəsin. Çünki işlənmiş alıb qoymaq olar, amma onun iş müddətini siz bilməyəsiniz. Çünki onlar hamısı vaxtını işləyir. Yəni ki, hər şeyə vaxt qoyulub, zamaniyyət qoyulub və vaxt deyəndə yürüş qoyulub. Zaman qoyulub. Niyə? Zaman saatla işləyir. Saatla? Saatla işləyir. Bəzi vaxtda diagnostika edirsən və görürsən ki, yazıb ki, katalizatorun datçiki, konkret yazıb ki, qocalıb. Stariniya datçika katalizatora. Yəni ki, öz vəzifə borcunu yerinə yetirmir. Ona görə yenisin, ancaq və yenisin. Yenisin də ancaq rəsmicilərə müraciət edib əldə etmək olar. Onlar da yəqin ki, əgər bizdə yoxdursa, deyir ki, dinləyicimiz yoxdur. Onlar da işləmiş almaq get-gəl olacaq. Qoyasınız, gedəsiniz, quraşdırasınız, diagnostika eləyəsiniz, pozasınız nasazlıqları, sürəsiniz maşını. Sonra görəsiniz ki, 1-2 gündən, 3 gündən sonra yenə də həmən səhv çıxacaq, nasazlıq çıxacaq üzə.
Yenidir, vaxt itkisidir. Vaxt itkisi həm də pul itkisidir də, sözsüz ki. Əsas ona, vaxtdır. Ona, ona görə ən yaxşısı elə rəsmi zillərə müraciət eləyib. Əgər burada yoxdursa, ki deyirsiniz ki, burada yoxdur, tapa bilmirik. Amma onlar da indi rəsmi şəkildə yazışmalar aparılır. Onlar da sifariş eləyirlər, onu zavoddan və zavoddan da gətirirlər. İndi 2 həftəyə gəlir, 3 həftə, 1 aya. Yoxdur. İnanmıram ki, yoxdur, olmalıdır. Ən azından gəlir də, yəni ən gecə mən düşünürəm ki, bir aya gəlir. Bu, rəsmi zillərlər ən gec hər hansısa bir detalı bir aya gətirirlər. Bir aya gətirirlər, ondan sonra quraşdırın, siz rahat, avtomobil rahat, amma idarə edin. Bəli. Bax belə dostlar, bugünlük hafta FM-də Pissof edişi yekunlaşır. Əli usta bizim qonağımız idi. Baxmayaraq ki, çox maraqlı mövzu idi və mövzunun müzakirəsinə yetərincə vaxt ayıra bilmədik. Çünki sizdən gələn sualların da sayı çox idi. Amma bəli, gələn həftə mütləq şəkildə bunu davam edərik. Təşəkkürlər Əli usta gəldiyiniz üçün. Çox sağ olun, dəyməz.